23 iyul 1993-cü ildə Erməni Sovet Tərbiyə Birləşmələri tərəfindən işğal edilən Dünyanın Ruhlar şəhəri siyasətinə daxil edilən Azərbaycanın daşı daş üstə qalmayan Ağdam şəhərinin işğalından 27 il ötür. Ərazisi 1154 kvadrat kilometr olan Ağdamın 882 kvadrat kilometrli şəhər və 80 kənd işğal olundu. Ağdamın müdafiəsi uğrunda 5 ildən artıq gedən qanlı döyüşlərdə Azərbaycanın 6000 nəfərə qədər igid və qəhrəman oğlu həlak olmuş. Minlərlə insan fiziki şişkəsi qazanmış. 128 min nəfərdən artıq ağ qamlı öz doğma ev eşindən didərigin düşmüşdür. Əfsuslar ki, hər bir tarixə abidəsində baba nələrimizin zəhməti, günəri, qeyrət yaşayan, hər bir tikintisində ullarımızın doğma yurda məhəbbəti qorunub saxlanan, minlərlə qəhrəmanlıq çarxısı olan ağdamımız düşmən taptağı altında virandır kino gün olacaq ki, gözərimiz öndə canlanan bu xayal gecəliyə dönəcək. Hər bir ağdamlı əmindir ki, onun müqəddəs ziyarətgahı, dəyişməz kibləgahı olan, bu gün azan səsinə həsrət qalmış məscidimiz, musiqi səslərinə möhtas qalan bəlli bərəkətli ata-babalarımızın uyuduğu torpaqlar tezliklə əhad ediləcək. O gün uzaqda deyil, o xoş günə az qaldı. 钱是哪？<noise>